Əməkdar artist Balıoğlan Əşrəfov vəziyyəti ağırdır, koronavirusa yoluxub. Xəbər verir ki, 69 yaşlı müğənni hazırda özünü yaxşı hiss etmədiyini bildirib. 13 gündür beləyəm. Xəstəliyi ağır keçirirəm. Ev şəraitində müalicə olunuram. Özümü yaxşı hiss etmirəm. Təng nəfəs oluram. Çox danışa bilmirəm. Qeyd edək ki, qaraciyər sirrozundan əziyyət çəkən tanınmış müğənni bu diaqnozla 2007-ci ilin martın 8-də ağır vəziyyətdə mərkəzi klinik xəstəxanaya yerləşdirilmişdi. Sonra ona Türkiyədə müğənniyə qaraciyər köçürülmüşdü.